əziz tamaşaçılarımız, Uşaq İnkişaf Mərkəzinin telefon nömrəsini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Ekranlardan da görürsünüz. 055-627-37-70. Bəli, əgər sizin də övladınızda hər hansı bir, belə deyim, sizin də anlamadığınız əlamətlər varsa, gəlin əlamətləri bir-bir sayaq, hə, hörmətli valideynlər. Mirbə xanım, sizdən başlayaq. Başlayaq. Əlamətləri sayaq, valideynlərimiz eşitsinlər. Sama agresiyası var idi, bədənini hiss eləmirdi, başını vura bilərdi, heç ağrı hissi bilməyə bilərdi. Yəni, eyni əlamətlər bizdə də olubdu. Mənə də zərər verirdi, özünə də zərər verirdi, əlini qaynar suya da belə sala bilərdi. Hissiyyət deyilən şey yox idi çox bədənində, əllərində, ayaqlarında. Yəni, düzdür, əlini salıb da qaynar suya, yanmayıb əli. O da yaqın ki, Allah qoruyur da, onu bilmirəm. Əlini qaynar suya da? Bəli, olubdu. Amma heç nə olmayıb. Amma heç nə olmayıbdı. Onu yəni gözümün şahidiyəm. Amma hiss eləməyib. Da ki, o qaynar bir sudur, olmaz. Uca yavaş-yavaş müalicələrdən sonra qaynar suyu, soyuq suyu, hər şeyi artıq bilir. Bilir. Çox şükür, min şükür, ona görə deyirəm ki, mütləq müraciət eləmək lazımdır. O çox böyük bir problemdir. Nə qədər tez, o qədər yaxşı. Yəni, indi vüqara baxaraq, min şükür deyirəm. Bizim əvvəlki vəziyyətimiz, biz çölə belə çıxa bilməzdik. Küçəyə? Hətta mən özüm o vəziyyətdə olurdum ki, əllərim bütün sinyak içində idi, bədənim. Əllərim göyərirdi? Hər yerim göyərirdi. Yəni, uşaq vururdu? Bəli, gözümün altını da partladıbdı, kəllə vurubdu. Yəni, çox şeylər baş veribdi. O, çox böyük bir problem idi. Yəni, indi baxanda vüqara çox min şükür, çox şükür. Yəni, normal bir uşaqdır. O, artıq da heç istəməz mənə zərər versin. Hətta başa düşür artıq mənə nəyisi olanda. Gələr, qucaqlayar, öpər, bəli. Darıxmağı da artıq var. Məsəl üçün, mən harası gedirəm, ucu kövrəlir, qucaqlayır, özü başını belə salır aşağı. Getmə. Getmə, hə, yəni belə bildirir. Çox gözəl bir... Əslində, uşaqda o hisslər var. Sadəcə o hissini sizə bildirə bilmirdi. Artıq bildirir. Bəli, artıq bildirir və çox gözəl onu bildirir. Ona görə də onu bildirə bilir deyən, onun əsəbləri artıq normaldır. Yəni, o əvvəlki kimi agresiyaları yoxdur. Bir də bəyək o Nikitanın atası dedi, Nikita bacarır onları. Məsələn, Nikita 8 yaşarımdır da. Mən inanıram ki, biz Davidgilin yanına müraciət eləməsək, biz də eyni vəziyyətdə olardıq. Amma maşallah ki, Vüqar 6 yaş yarımdır və bunları hamısını bu dəqiqə bacarır. İndi başlayıbdır, bəli. Özünə suyun yerini bilir, çaşqasının yerini bilir, qabını yəndən sonra aparır, yumağa qoyur. Məsələn, nə isə təmizləmir, nə bilim, nəyinsə qabığıdır, aparır, zibilə atır hətta. Onlar mənim üçün ən böyük bir şeydir. Bunların heç birisini etmirdi? Yox. Bu təzə başlayıbdır, bu kurs müalicədən sonra yenə başlayıb. Yəni, mənim üçün çox böyük sevinçdir. Ola bilər, kimsə ona önəm vermir, amma mənim üçün çox böyük bir şeydir o. Çox önəmlidir bunlar. Ki o başa düşür ki, mən zibili bura atmamalıyam. Onun öz yeri var, mən qabığını ora atmalıyam. Yəni, yedimsə dalımdan yığmalıyam. O çox böyük bir şeydir. Və Vüqar artıq mərkəzə getmir. Əvvəl bilirsiniz ki, gedirdi. Baxçaya gedir. Və baxçada çox yaxşıdır. Yəni, normal uşaqlar getdiyi baxçaya? Yox, xüsusi uşaqlar üçün. Xüsusi uşaqlar üçün olan. Amma, yəni, bütün rasporiadak gününü bilir. Gəlir, ayağını soyunur, bəli, tapçıqasını geyinir. Bir də tapçıqa. Heç vaxtı tapçıqa geyinə bilmirdi. Çıxardardı ayağından, tullayardı. Taxmaq istəməzdi. Yəni, ya basanışqa olmalıdır, ya bağlı ayaqqabı olmalıdır. Yəni, ayaq yalın sevirdi. Ayaq yalın da yox. Yəni, o ayağında durmur axı tapçıqanı saxlamalısan da ayağında. Belə deyək. Onu artıq o anlayır ki, mən bunu ayağımda saxlamalıyam. Onu geyinir, yəni bütün rasporiadakını bilir gün ərzində, yemək vaxtını, oturur başqa şuaqlarla bir yerdə yeməyini yiyir. Halbuki onu otuzdura bilməzdin, hiperaktiv idi. Bir dəqiqə oturacaqsa, iki dəqiqə durub qaçacaqdı. Baxçada özünü çox yaxşı aparır, çox yaxşıdır. Yəni normal bir uşaqlar kimi demək olar ki, heç fərqlənmir. Çox redik onun agresiyası olar, demək olar heç olmaz. Ola bilər baxçada nəyisə yemək nito verərlər, o da təzə bir yer deyən bilmirlər. Onda ola bilər ki, nəyisə qarışdırarlar yeməyinə. Amma belə çox yaxşıdır. Yəni baxıb bu dəqiqə vüqara sevinirik. Mən sizi sevinirik, qoşulurum. İnşallah ümid edirəm ki, Şükürlər olsun. O biri il biz xüsusi məktəbdə olsa gedəcəyik. Mən ona görürəm vüqarda, bəli. Hətta danışmağa cəld edir, çox. Yəni, bəzi sözləri artıq deyir, öz anlamla deyir. Yəni, çox şeylər, çox qavrır, çox anlayır. Yəni, çox yaxşıdır. Nə gözəl, əziz tamaşaçılarımız, bu bir ananın sevincidir, bir ananın xoşbəxtliyidir, bir ailənin xoşbəxtliyidir. Biz uşaqlarımızı, övladlarımızı yalnız
sağlam görəndə özümüzü xoşbəxt hesab edirik. Yəni, dünyada övlad sağlamlığı qədər insana xoşbəxt duyğuları bəxş edən, mən belə başa düşürəm ki, ikinci heç bir şey ola bilməz.